Bugün Murad Arif və Orxan Zeynalının yeni çıxan Üzür mahnısına reaksiya bildirəcəm. Düzünü deyim ki, bu iki fərqli tərzdə olan insanın bir araya gəlməsi mənə çox təcrübli gəldi. Çünki Murad Arif çox pozitiv, Orxan Zeynallı isə əksinə melanxolik tərzdə olan bir sənətçidir və bu insanların bir yerdə etdiyi iş necə ola bilər? Bu mənə çox maraqlıdır. Ona görə də qulaq asaq. Balabanı görmək bizim treklərdə artıq həqiqətən də yorub desəm. Söhbət düşür prosto da deyirəm tək bu trekə aid deyil. Ümumiyyətlə mənə elə gəlir ki, okey Balaban bütün mahnılara gedə bilən bir tonu var, tembri var və necə deyim, melodikdir, yəni melodiyalar üçün çox rahatdır onu istifadə eləmək. Amma belə bir şey var ki, bizim musiqi alətləri təkcə Balabandan ibarət deyil. Bunu niyə itirirlər, o pointi orada itirirlər bilmirəm bizim ifaçılar, prodüserlər daha doğrusu. Çünki yəni ud da var, sonra tar var, saz var, nara var. Yəni bunları qoyub niyə həmişə Balabanla işləyirlər, onu bilmirəm. Okey, çıxıb kimsə deyəcək ki, kimlərsə buna yiyələnir, biz sonra o qədər işlətmirik, belə eləmirik, elə eləmirik. Bu məsələləri də başa düşürəm, amma bu o demək deyil ki, biz həddindən artıq işlədilməyə məruz qoymalıyıq bu instrumenti. Yəni onun təbliği ayrı məsələdir. İstəyir siyasi olaraq, istəyir mədəni konseptdə. Bunlar tamam ayrı mövzulardır. Amma bir də var ki, yerli istehsalda hər şeydə Balaban işlətmək bu artıq biraz mənə elə gəlir ki, həddini keçib. Bilməm. Murad Arifi belə bir melodiya ilə görmək. Gözlənmədiyimiz tərzdə, düzdür. Yəni Murad Arifi həmişə əyləndirən, energetik, şən, templi və sürətli daha çox mahnılarda eşidirik, amma indi zamanımız var mı hala? Beni koruyan meleğim, hayatımı sarf elədim, dəfələrlə məyus edib, səndən üzr istəmədim. Yalanlarım dəryasında, sən həmin o saf bir adam, mənim yorulan meleğim, qədrini bilmədim. Mahnılarda ümumiyyətlə danışıram, tək bu mahnıdan danışmıram. Mahnılarda ən sevmədiyim şey budur ki, sekvensiyadan çox istifadə etmək. Məsələn, bu videoma bilmirəm, ümumiyyətlə qulaq ardı nə vaxtsa geniş kütləyə çatacaq, çatmayacaq bilmirəm, maraqlı da deyil. Amma Murad Arif nə vaxtsa bu videoya baxsa, yəqin ki, başa düşəcək mən nə demək istəyirəm.
eyni şeydir, sadəcə aşağı çökə gedir. Və bu da dinləyicinin gözləntilərini qarşılayır. Və mən bu yaxında bir məqalə oxudum ki, əgər mahnıların təbii ki mahnını məqaləni ingiliscə oxumuşam deyə indi biraz tərcümə eləmədə çətinlik çəkəcəm. Həmin sözləri tapa bilmədiyim üçün. Amma biz mahnıda nə qədər gözlədiyimiz şeyləri alırıqsa, mahnıda gözlədiyimiz şeyi alanda, onda mahnının bizə təsir etmə qüvvəsi azalır və dopamini də salır aşağı. Yox, əgər biz daima gözləyirik ki, okey, indi həmin part gələcək, görəsən nə baş verəcək. Bizdə o dopamin də yüksəlir və mahnının bizə qoyduğu təsir çox, belə deyim də, effektiv olur. Yəni bir var ki, sən artıq mahnının davamını özün oxuyursan da, mən necə indi oxudum. Bir də var ki, bunu gözlənilmədən hər hansı bir keçidlə bilirəm, mahnının başlığı da hələ 1:23-dəyik. Bunu da nəzərə alıram. Amma yəni bu bəzi yazılmayan qaydalar deyim, ya nə deyim, yəni onları nəzərə alanda mənə elə gəlir ki, daha produktiv, daha effektiv işləmək olur. Bağışla məni, bağışla məni. İşim çoxdur, danışa bilmirəm, görüşdəyəm, sənə vaxtım yoxdur. Nə edim daha böyüdüm, həyatımın ən əsas insanı taxtım boşdur. Ürəyimi taxtım boşluğu, valideyn sevgisinə indi yer tapılmır. Bakının qarı kimidir bu sevgi, nə qədər yaxsa da yerdə qalmır. Dostlar, əyləncə, sevgi münasibətləri, çayxanalar, kafelər, saatımın əqrəbi, hər şey vaxt tapa bilir deyən yox, gəl vaxtında evə. Bizim işlər belədir, xatirələr bənzir dənizə. Cansız duyğuları dalğalar çıxarır hərdən bir üzə. Bakımın küləklərindən daha çox əstin üstümdə. Bilirəm dualarımdakı tanrıdan da çox müqəddəstin əslində. Evimə bağışla ana, üzdüm səni, xəzərim sən, ruhum duzlar içində. Yoxluğum məhv etməsin deyə qəlbim gizlidir buzlar içində. Mənim balam, necəsən? Səsin səmirin gəlmir. Zəng elədim, yenə açmadın. Məşğulsan deyəsən. Özünü bu qədər çox yorma işdən. İstirahət. Sözlər də çox təsirlidir və mənə elə gəlir ki, bu çox adamı təsir altına qoyacaq. Özünü qoru mənim balam. Hərdən də zəng elə. Səsini eşit. Məni qoruyan mələyim. Zəngi metronom kimi işlətmək yaxşı üsuludur. Həyatımı sərf elədim. Yalanların dəryasında sən həmin o saf bir adam. Mənim yorulan mələyim, qədrini bilməliyim. Bağışla məni. Bağışla məni. Bağışla məni. Bağışla məni. Bu hissələr inkişaf ola bilərdi məsələn. Bu hissələrdə əlavə səslər əlavə eləmək olardı. Ümumiyyətlə daha belə eləmək olardı ki, başqa hissələrə oxşamasın, mahnı monoton getməsin bu hissələr. Başqa bir şeylər eləmək olardı. Yəqin ki, elə belə də bitir. Bağışla məni. 10 üzərindən 6 verərdim. Gözləntilərimdən daha aşağı çıxdı, düzün deyim. Yəni mən
daha maraqlı bir konsept gözləyirdim. Çünki burada iki fərqli, tamamən fərqli özü də insan bir araya gəlib mahnı yəqin ki Murad Arifin bitin yığılması və s. Tərlan Məmmədli arranger. Bilmirəm, yəni mən o qədər də sevmədim aranjmanı. Açıq da deyirəm, bilmirəm hansı kütləyə çatacaq video. Bu barədə heç bir narahatçılığım da yoxdur. Amma bəzi şeylər ki var, onları mütləq görməzdən gəlməyə bilmirəm. Yəni danışdım, dedim, belə. Ümid edirəm digər videolara da baxarsınız, çünki davamı olacaq. Sağ olun.